Ya Allah'ın adı. Ahmet Bala. Gül Bala. Konfet Marmalat Bala. Fiska Bala. Gül Bala. Konfet Marmalat Bala. Şimdi bir nefer var. De ne oldu? Bunların hamısı Gül Bala'dır. Bəli. El Bala Məktəbinin hamısı Gül Bala'dır. Qadanınızı alırım. Allah can sağlığı versin sizlere. Allah sizlere var eləsin. Ahmet Bala. Temamızı bildin de, ya Allah'ın adı. Büska, söz sende. Thank you.
Elbala məktəbi budur. 12 yaşında pəhlivan. Əhməd Məştəğalı. Əhməd həmişə sağ ol, bunu Ələddin əmin deyir də, kürdən birdən. Öpürəm, bütün dostları salamlayıram. Əhməd, sağ ol, qadan alım. Əhməd bala, qanfet, gül bala. Üçka bala, sağ ol, qadan alım. Çox sağ ol. Allah sizləri xoşbaxt eləsin. Bəli. Elbala məktəbi budur. Evdəniz müəllimi yaşayış yeri Gəncə şəhəri. İş yerimizdən biliyorsunuzlar, Mədəniyyət Sarayının qapısı. Xalqın bağlarının ucuna çıxdı. Biz hazırıq, qəbul eləyək. Nə biliriksə, tələbələrlə paylaşaq, tələbələri rücədək. Allah sizləri var eləsin, çox sağ olun. Çox gözəl, çox əla, çox yüksək səviyyədə. Əsas məsələ odur ki, yəni bu ritmin klassikasını çalışırız. Ondan sonra ayrı fikirlərimiz var, o fikirləri də çaldıq. Sağ olun.